Üzüm bağlarında keçən ilki quru budamada ciddi nöqsanlar olub, budama düzgün aparılmayıb. Nəticədə məhsuldarlığı o qədər də ürəyəçən olmayıb. Bu il isə məhsuldarlığı artırmaq məqsədi ilə mütəxəssislər tərəfindən budama qaydaları əyani olaraq fermerlərə göstərilib və budamanın aqronomik qaydalara uyğun aparılması tövsiyə edilib. Keçən il bizim bağımızda budama düzgün qış budaması düzgün getmədiyindən məhsuldarlıq çox aşağı idi. Bu ilisən e, inşallah ümid edirik bu budamadan sonra e, məhsullarımızın artması yaxşı olar amma üzümün sort xüsusiyyətindən, tənəyin becərildiyi şəraitdən, torpağın münbitliyindən, tənəyin formasından, məhsulun istifadə istiqamətindən, becərilmə texnologiyasından və s. olaraq aparıldığından bəzi sahələrdə üzümçü fermerlərimiz düzgün budamada çətinliklə qarşılaşırlar. Budama zamanı optimal yük normasına müəyyən edilməsi məhsuldarlığa və məhsulun keyfiyyətinə müsbət təsir göstərir. Əks təqdirdə tənəyə az və ya çox gözcüy yükünün verilməsi ciddi fəsaddlara gətirir çıxarır. Qeyd edək ki, respublika ərazisində quru budama əsasən yarpaqlar töküldükdən 15-20 gün sonra başlayıb mart ayına kimi həyata keçirilə bilər.